Salam aleykum, hardayam hökməli qovi olmayan. Gəlin Şəmsiyyədən təzə satışa bir dənə qəşə şəxsi tikilə çıxıb. Kupçalı ya, kupçalı. Bahiyyətinə baxın, çox qəşə düzəldi. Üstünə tarsof qavırıb, evin görünüşünü gördünüz də. Çox gözəl görünüşü var. Yeri də normal yerdədir. Şu tiklərin hamısı var. Qaz, işıq, su, hamısı da yəni. Və burada podval da var. Qiyməti də normal qiymətdir. Yəni evin üstünə də baxan kim görə tüçü maya qoyub. Kom xəttləri çəkili, pəncərələrin raşotkası var. Hazır sənəddə evdə al, bir mülkiyyət yaşa. Yəni o vəziyyətdə evdir. Koridor sistemlidir. Aboylar bahalı aboylar. Qapılar bahalı qapılar. Bir dənə oradan baxaq. Görünüşə bax. Koridor sistemli. Girdin içəri. Bir dənə burada qəşəng kuknamız var. Kuknanın ölçüləri də yaxşıdır. Baxın. Ölçüsü normaldır. Kurqaboy qoşa daşdır. Pəncərəsi öz həyətinə baxır. Buradan gələndə bir dənə burada böyük zalımız var. Stop işıqlardan düzəldib. Ölçüsü qəşəngdir. Ölçüsünə görə normal. Zal da normaldır. Aboylar da qəşəng aboylardır. Zövqlə işlənir. Bu yerin bütün su kapların cəftəsi. Yani hamısı uyğundur da bir-birinə. Yani burada böyük yataq otağı var. Həqiqətən böyük. Elə zal boyda yataq otağı var. Ölçüsün görüşü de. Burada çok güzeldir. Komünikatlar bakın. Pencerenin kabağı boştur. Arka tərəfdən yer saxlayıb, evin arxasına fırlanmağı balaca yer saxlayıb. Gördünüz də ölçüsünü. Burada gəldik, yanında burada hamam sanuzel var. Onu təmiri qəşəngdir. Burada da bir dənə leçik otağımız var. Pəncərənin hamısı qabağı boşdur. Baxın, zavar arası məsafə də var, qabağı da boşdur. Qiyməti də münasibdir. Qiyməti 53.500 manatdır. Əlaqə saxlayın inşallah. Hazır sənəddə kupçalı evdir. Qiymətinə görə həqiqətən dəyər evdir. Əlaqə saxlayın. Sonra satılandan sonra əlaqə saxlamayın. Amma indicə yığ, gəl, al, sat.